Şantaj əsəri ilk səhifələrdən maraqsız gəlsə də, sonradan əsər insanı özünə çəkməyi bacarır. Çünki personajlar çox realdır. Heç kimlə əlaqəyə girməyəcək qədər namuslu, amma bədənini göstərərək xoş təriflər eşitməyə həvəsli ülkər. Əvvəlcə sevirmiş kimi hər fədakarlığı edib, sonra istədiyi yaxınlığı sevgilisindən görməyəndə xəyanət edən Sənan. Əvvəlcə özünü mükəmməl insan kimi tanıdıb, sevdiyi qız gözündən düşən kimi qəddar düşmənə çevrilən Amil, qızına qayğı göstərməyən, amma yenə də maddi cəhətdən dəstək olan ata və s. Obrazlar tamamilə həyatdan idi, hətta bir çoxlarımız fikirləşirik ki, bu real hadisə olub. Bircə tamamilə reallıqdan uzaq olan könüldür. Əsərin sonunda öyrənirik ki, əslində könül Lətifdən əl çəkmirmiş. Ola bilər, ancaq maraqlısı odur ki, Könül həm Kənanla evlənməyə can atır, həm də Ülkərə deyir ki, Lətif məni hər həftə çağırır, hətta başqasına ötürür. Könülün belə bir şey deməyi üçün heç bir səbəb yoxdur. İnsan niyə öz-özünə qara yaxar? Lap həmin gün Ülkər oğlanların onu zorladığına şahid olsa da, sonradan onu şantaj edərək çağırmağını deməyə heç bir gərək yox idi. Öz-özünə yalandan böhtan atıb ləkələməkdir bu, səbəbsizcə. Elxan Elatlı sadəcə Ülkərin iki adamın qatili olub, dramanın dozasını artırmaq istəyib. Əsərdə yazıcı Ülkəri çox lovğa, yekəxana bir qız kimi göstərir və haqq verir. Əgər xalanın evindəsənsə, mətbəx kirlidir deyə deyindiyinə təmizlə. Tualetin qapısı bağlanmırsa, usta çağır düzəltdir. 4 il xalasının evində qalmağı planlayan biri kimi evdən şikayətlənməkdənsə, əlindən gələn qədər kömək eləməlidir. Həqiqətən anlamıram ki, cəmadın evini darısqal edən biri, yəni könüllü metropolunu niyə ödəmək istəmir? Əsas məsələ də Ülkərin hamını özündən aşağı səviyyədə görməsidir. Gözəlliyini yarışdırır, yazıcı bilmirəm nə də etmək istəyir. Və həmişəki kimi bu əsərdə də yazıcının öz qəribə fikirlərini oxuculara yeritdiyini görürük. Konkret gözəllik anlayışı var bu adamın. Başqa forma gözəlliklərə inanmır. Saçı şumal olanlar gözəldir. Qıvrım saçlar yox, saç uzunlar qəşəngdir, saçı kəsiklər yox. Boyu 1.67, 1.73 olanlar cazibədardır, boyu 1.60 və aşağı olanlar yox. Hələ kiminsə əlində ətxal olub onu eybəcər göstərdiyini deyir. Bu adam heç əlində ətxalı olan oxucularından utanmırmı? Uzun sözün qısası, araya öz geridə qalmış qəribə fikirlərini qatmasa, Elxan Əlatlı həqiqətən bu işi bacarır. Yəqin ki, bu əsərləri hansısa senaristlərə, rejissorlara satsa, çox səviyyəli filmlər çəkilər.